Xural TV-nin rəhbəri, jurnalist Əvəz Zeynalının həbsdə olan iş adamı Rasim Məmmədovun ailəsindən 20 min manat pul alması barədə iddialar irəli sürülüb. Bu barədə yerli saytlardan birində yazılıb. Zeynalının Məmmədovun yaxınlarından onu tənqin etməyə dayandıracağı müqabilində pul aldığı bildirilir. Lakin Zeynallı üzərinə düşən öhdəliyi pozduğu üçün Məmmədovun ailəsinin pulu geri tələb etdiyi qeyd olunur. Bununla bağlı səs yazısı da saytda yayımlanıb. Xəbərini oxumuşam da, bütün media xəbər verir, xəbər oxumuşam, demişəm ki, kimi işarə, əksinə müdafiə eləmişəm, kimi işarə edir Rasim Məmmədov, Rasim Məmmədovu qorumaq lazımdır. Yox, qardaş, onda belə olursa, onda yer olmaz ki, yəni, mən onu müdafiə eləyəsi də öyrəm ki, xəbərini verirəm, xəbərini oxuyuram. Biabır zad oldunsa, mən elə şey eləmə, mən elə şey demə, biabır oldunsa, bir görüşək, qaytarım, şey edeyim, yəni, problem yoxdur ki. Mən adama PR edirəm, mən adama nabarov deyirəm ki, bu adam danışır, bu adamı qorumaq lazımdır və mən nə deyim bunu, müdafiə edeyim və olan şeyi danışıram, özə mediada gedən şeyi oxudum, nə dadır, xəbər oxumuşam, qardaş, mən başqa stil eləyə bilmərəm, heç bir problem yoxdur, əgər elərsə görüşək, o məsələni mən iadə edeyim, qaytarım.